Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Bugün 7 iyun 2026-cı ildə birinci qruplar üçün olan blok imtahan suallarının izahına baxırıq. Demək, ilk sualımızda bizə deyir ki, 124 dərəcəli bucağın təpə nöqtəsindən çıxan şüa onun dərəcə ölçülərin fərqi 26 dərəcəni 2 bucağa bölür. Böyük bucağın qiymətini tapın. Demək, onda biz şəklimizi çəkmişik. Burada bir bucağımıza x desək, o birisi x minus 26 olmuş olur. Və bunların cəmi bizə nəyə verir? 124 dərəcəni. Yəni x üstə gəlsin x minus 26 bərabərdir 124 dərəcə. Buradan 2x bərabərdir 26 keçsə sağ tərəfə olar 150 dərəcə. X da bərabərdir 75 dərəcə. Böyük bucaq soruşurdu, o da 75 dərəcə B variantı olmuş olur. Gəldik ikinci sualımıza. Deyir ki, y bərabər 4/1 üstə kosinus x funksiyasının qiymətlər çoxluğunu tapın. Biz bilirik ki, kosinusun qiymətlər çoxluğu -1 parçasındadır. Onda kosinus x-in yerinə bir dəfə -1, bir dəfə müsbət 1 yazsaq, onda y-imiz bərabər olar 4/1 üstü -1, o edər 4. Bir dəfə də müsbət 1 yazsaq, 4/1 üstü 1, bu da olmuş olur 4/1. Və qiymətlər çoxluğumuz onda olur 4/1 parçası ilə 4 parçasında. Yəni A variantı olmuş olur. Gəldik növbəti üçüncü sualımıza. Tənliklər sistemindən deyir x bölü y nisbətini tapın. Demək, tənliklər sistemindən x bölü y soruşsa, onda biz ikinci tənliyin hər tərəfini 5-ə vursaq, onda birinci tənlimiz olduğu kimi 5x çıxılsın 21y bərabərdir 9-a. İkinci tənlimizi 5-ə vursaq olur 5x üstə gəl 50y bərabərdir 80-ə. Sonra bu tənliklərdə aşağıdan yuxarını çıxsaq, 5x-dan 5x 0 edir. 50y-dən -21y çıxsam olur 71y bərabərdir 80-dən 9 çıxsam olur 71. Buradan alıram ki, y bərabərdir 1-ə. Y 1-dirsə, aparıb ikinci tənlimizə y-in yerinə 1 yazsam, x-i də alaram ki, 6 olmuş olur. X 6, y 1-dirsə, bizdən də x bölü y nisbətini soruşur. 6 bölü 1, bu da edir 6. Cavab olur Y variantı. Gəldik növbəti 4-cü sualımıza. Deyir ki, z bərabərdir 2-də 7 üstə gəl 2-də 1 i olarsa, z vurulsun z üstü xət hasilini tapın. Demək, z bərabərdir a üstə gəlsin b idirsə, z üstü xət bilirik ki, onun qoşması, yəni a çıxılsın b idir. Onda z-i biz z üstü xəttə vursaq, bu bizə verir a kvadratı üstə gəlsin b kvadratı, yəni əmsallarının kvadratlar cəmi. Onda bizdə də həmin a-mız 2-də 7-dir, b-miz 2-də 1 olduğuna görə olacaq 2-də 7-nin kvadratı üstə gəlinsin 2-də 1-in kvadratı. Bu da bərabərdir 4-də 49 üstə gəlsin 4-də 1. Bu dedir 4-də 50. İxtisar aparsaq 2-yə qalar 2-də 25. Cavab olur 12/2-də 1 Y variantı. Növbəti 5-ci sualımız. Trigonometrik tənliklərdir. Deyir 2 kosinus pi üstə gəl 3x. Burada fikir versə şahidlər, pi çevirmə deməkdir. Yəni 180 dərəcədə kosinus adını dəyişmir. Olur 2 kosinus 3x. Amma pi plus, yəni 3-cü rübə düşünə görə 3-cü rübə kosinus mənfi olduğuna görə bunun qarşısına atacaq mənfi. Bərabərdir kosinus 3x-a. İndi hamısını bir tərəfə yığsaq olur 3 kosinus 3x bərabərdir 0-a. 3-ə bölsəm kosinus 3x bərabərdir 0-a. 3x da bərabərdir. Kosinus 0 alırdı. Pi böl 2 üstə gəlinsin pi k-da. Hər tərəfində 3-ə bölsəm x bərabərdir. Pi böl 6 üstə gəl pi k bölünsün 3. Cavab olur B variantı. Gəldik 6-cı suala. Həndəs silsilədə deyir bn plus 10 vurulsun bn plus 11 vurulsun bn plus 12 bərabərdir. 64 vur 3 üstü 3n olarsa b13-ü tapın. Demək, burada biz ortadakı, ardıcıl olanda ortadakının kvadratı kənardakıların hasilinə bərabərdir. Onda bn plus 10 ilə bn plus 12-nin hasili bn plus 11-in kvadratını verdiyinə görə bu ümumi ifadə bizə verəcək onda ortadakının kubu. bn plus 11-in mötərizə kubu bərabərdir. 64 bilir ki, 4-ün kubudur vurulsun. 3 üstü 3n-i də 3 üstü n-in kubu şəklində yazmaq olar. Buradan hər tərəfdən kub alsaq, olur bn plus 11 bərabərdir 4 vurulsun 3 üstü n-ə. Və bizdən deyir ki, b13-ü tapın. Onu da biz n-in yerinə 2 yazsaq, olacaq b13 bərabərdir 4 vurulsun 3-ün kvadratı. Bu da edir 36. Cavab olur A variantı.
Növbəti 7-ci sualımız. Deyir ki, ABC sütununda BAC 2 dənə ACB bucağına bərabərdir. Demək, onda ACB bucağına biz alfa desək, BAC bucağımız nə olmuş olar? 2 alfa olmuş olur. Sonra AB BD-yə bərabər olduğuna görə, onda burada nə olmuş olacaq? 2 alfa olmuş olacaq. Burada deyir 5'dir, burada deyir 5'dir. İndi biz BDS üçbucağına baxsaq, buradakı D bucağımız, yəni 2 alfa xarici bucaq, yəni BDS-nin xarici olduğuna görə, onda buradakı bucağımıza nə olmuş olar? Alfa olmuş olar. Onda bura 5'dirsə, burada nə olmuş olacaq? 5 olmuş olacaq. AC-nin də 11 verdiyinə görə, onda AD-miz nə olmuş olur? 6 olmuş olur. İndi ABD üçbucaq bərabər yanlı üçbucaq olduğuna görə, mən buradan B təpəsindən AD-yə bir hündürlük çəksəm, onda buranı 3, 3'ə bölmüş olur. Və buradakı düzbucağı fikir versə 5, 3 isə, onda hündürlüyümüz nə olmuş olur? 4 olmuş olur. İndi SABC-nin sahəsini tapsaq, biz bilirik ki, 2'də 1 vurulsun, hündürlük vurulsun, oturacağımızda nə idi? 11 idi. Bu da olur 22. Cavab olur D variantı. Gəldik növbəti 8-ci sualımıza. Deyir, y bərabərdir arcsinus 5 çıxılsın. Kök altında x minus 2 funksiyası təyin oblasına daxil olan ən kiçik və ən böyük ədədlərin cəmini tapın. Biz bilirik ki, y bərabərdir arcsinus x-in təyin oblasıdır. Buradakı x-imiz bilirik ki, -1 ilə müsbət 1 aralığında olmalıdır. Onda x-in yerində bizə nə dayanıb? 5 çıxılsın kök altında x minus 2. Olacaq -1 kiçik bərabərdir 5 çıxılsın kök altında x minus 2. Kiçik bərabərdir 1. Hər tərəfinə 5 çıxsaq, -6 kiçik bərabərdir mənfi kök altında x minus 2. O da kiçik bərabərdir -4-dən. Hər tərəfi -1-ə bölsək, işarə dəyişir. Olur 4 kiçik bərabərdir kök altında x minus 2. O da kiçik bərabərdir 6-dan. Müsbət olduğuna görə hər tərəf kvadratda yüksəlsək, 16 kiçik bərabərdir x minus 2. O da kiçik bərabərdir 36-dan. Hər tərəfinə 2 əlavə etsək, olur onda 18 kiçik bərabərdir x, o da kiçik bərabərdir 38. Bizdən də ən kiçik və ən böyük cəmi soruşurdu. Ən kiçiyimiz 18-dir, ən böyüyümüz də 38-dir. Onda bunların da cəmi edir 56. Cavab 56 D variantı. Gəldik növbəti 9-cu sualımıza. 9-cu sualda bizə deyir ki, A parametrin hansı qiymətində y bərabərdir x üstəgəlsin y üstə a minus x funksiyasının ən kiçik qiyməti 4-ə bərabərdir. Ən kiçik qiymətdən sonra da törəmə götürəcək. Törəmədə bizə tapsaq x-in törəməsi olur 1. Üstəgəlsin y üstə a minus x-in törəməsi olur bir dəfə özü y üstə a minus x. Bir də vurulsun a minus x-in özünün törəməsi bərabərdir 0-a. Buradan a minus x-in törəməsi olur -1. Olur onda 1 çıxılsın y üstə a minus x bərabərdir 0-a. Buradan y üstə a minus x bərabərdir 1-ə. A minus x də bərabərdir 0-a. Buradan da x bərabərdir a almış oluruq. İndi gətirib funksiyada x-in yerinə a yazsam, olacaq a üstə gəlinsin, y üstündə a çıxılsın a. Bu da deyir, nəyə bərabər idi? 4-ə bərabər idi. Onda olur a üstə gəlinsin, y üstü 0 oldu 1, bərabərdir 4-ə. Buradan da a bərabərdir 3 almış olur. Bizdən də a-nı soruşurdu. Cavab 3, Y variantı. Gəldik 10-cu sualımız. 10-cu sualda bizə deyir, funksiyanın təyin oblasına daxil olan tam ədədlər çoxluğunun bütün 3 elementli alt çoxluqların sayını tapın deyir. Demək, təyin oblası bölgü loqaritmada x minus 2 böyükdür, nə olmalıdır? 0 olmalıdır. Eyni qaydada 8 minus x-imiz da yenə böyük olmalıdır 0-dan. Buradan x böyükdür 2 alınır. Buradan isə x kiçikdir 8 almış olur. 2-dən böyük 8-dən kiçik ədədlərimiz 3, 4, 5, 6 və 7 olmuş olur. Burada neçə dənə elementimiz var? 5 dənə element. Alt çoxluqların sayı biz bilirik ki, n elementli çoxluğun alt çoxluqların sayı n kombinizon k-dır. Onda olacaq 5 kombinizon 3 elementli dediyinə görə 3 olacaq. Onda olacaq 5 faktorial bölünsün. 5-dən 3 çıxsam 2 faktorial vurulsun. 3 faktorial. Bu da bərabərdir. 4 vur 5 bölünsün 2 olur 10. Cavab olur B variantı. Gəldik 11-ci sual. Çox sadə sualdır. Çoxluqların verilmişdir. Kəsişməni soruşur.
Demək, kəsişmə hər ikisinin ortaq olan 8 və 9-dur. O da olur Y variantı. 12-ci sual. Deyir, yük avtomobili A məntəqəsindəki ambardan götürdüyü malları ABC düzbucağın perimetri üzrə hərəkət edərək B, C və D məntəqələrinə paylayıb ambara qayıtdı. Və cəmi 420 km yol qət. Demək ki, perimetrimiz nədir? 420-dir. İndi bizə deyir ki, AB məsafəsinin BC məsafəsinə nisbəti 3, 4-dür. Onda bura 3K, bura nədir? 4K-dır. Onda perimetrimiz olur 14K. Bərabərdir 420-yə. Buradan K-nı tapsıq olur 30. K-mız oldu 30. Onda bura oldu 90. Burada oldu 120. İndi sonra bizə deyir ki, avtomobil hər məntəqədə yükün bir hissəsini boşaltdığı üçün növbəti məntəqəyə qədərki yolu əvvəlkindən 15 km/s çox sürətlə gedirdi. Onda A-dan B-yə X ilə gedirdisə, B-dən C-yə X üstə gəlinsin 15 sürəti ilə getmiş olur. C-dən D-yə olacaq onda X üstə gəl 30. D-dən də A-ya X üstə gəlsin olmuş olar 45 sürəti ilə getmiş olar. Bizə deyir ki, avtomobil B-dən deyir C-yə 2 saata gedib. Onda gedilən yolumuz B-dən C-yə nə qədərdir? 120-dir. Onda 2-ni mən vursam sürətinə, yəni X plus 15-ə bərabər olmalıdır bu 120-yə. Buradan X üstə gəl 15-i tapsaq, bu olur 60. X da bərabərdir 45 olmuş olur. Onda X 45 isə D-dən A-ya nə qədər gəlmiş olur sürətimiz? 90 sürətinə gəlir. Və biz bilirik ki, D-dən A-ya məsafəmiz nə idi? 120 idi. Və buradan neçə dəqiqə T-ni soruşduğuna görə 120-ni bölərəm 90-a. Bu olar 3-də 4. Və dəqiqə ilə soruşduğuna görə bunu da 60-a vursaq. Bu da olur 20 vur 4, yəni 80 dəqiqə. Cavab olur 80 dəqiqə D variantı. Gəldik 13-cü sualımıza. 13-cü sual topluda da belə bir suallar var idi. Demək, A böyükdür B-dən, o da böyükdür 0 olarsa ifadəni sadələşdirin. Demək, A da B-dən müsbətdir və A B-dən böyüksə, onda birinci kökümüzə görə 2 vurulsun kök altında. Bu bizə verir müxtəsəri. Yəni, kök altında A çıxılsın kök altında B-nin mötərizə kvadratını vermiş olur. Bölünsün. Məxrəcimiz olacaq kök altda A üstə gəlinsin kök altda B-nin mötərizə kvadratı. Üstə gəlsin 4 kök altında B, bölünsün kök altında A, üstə gəl kök altında B. Bərabərdir. Kvadratla kök gedir. Olur onda 2 vurulsun. Kök altda A çıx kök altında B, bölünsün. Məxrəcə də kvadratla kök getsə, kök altda A, üstə gəl kök altda B. Üstə gəlsin 4 kök altında B, bölünsün. Kök altında A, üstə gəl kök altda B. Mötərizəni vurub sadələşdirsə və məxrəcə eyni olduğuna görə, bir məxrəcə görə kök altda A, üstə gəl kök altda B yazsaq, bu da bizə verir 2 vurulsun kök altında A, üstə gəl kök altında B şəklində. Bunlar da ixtisar getsə, cavab olmuş olur 2A variantı. Gəldik 14-cü sualımıza. Deyir ki, S-ABC piramidasının bütün yan tilləri oturacaq müstəvisə 60 dərəcə bucaq gətirir. SA 8-dir. Piramidanın oturacağı bərabər yan düzbucaqlı ABC üçbucağı olarsa onun həcmini tapın. Demək, oturacağımız düzbucaqlı üçbucaqdır. Demək, belə bir şəkildir. Demək, yan tilimiz 8-dir. Bu da oturacaq müstəvisinə bura 60 dərəcədir. İndi biz bura baxsaq, demək ki, 90-60 isə buradakı bucağımız nə olmuş olur? 30 dərəcə olmuş olur. 90-ın qarşısı 8, 30-un qarşısı burada 4-dür. Demək, 60-ın qarşısı burada nədir? 4 kök altında 3-dür. Bu eyni zamanda hündürlüyü idi. Yəni, hündürlüyümüz oldu 4 kök altında 3. İndi hündürlüyümüz 4 kök altında 3-dür. Burada gördüyümüz bu düzbucaqsan həm də radiusudur. Radiusudursa, eyni zamanda bu hipotenuzun yarısıdır. Yəni, radius xarici çevrəsi hipotenuzun yarısıdır. Onda hipotenuzumuz nə olmuş olur? 8 olmuş olur. Onda biz oturacağın sahəsini tapa bilirik ki, S kvadratı bölünsün 4 düsturuna görə 64 bölünsün 4, bu eləyir 16. İndi gəldik sahəni hesablamağa, daha sonra həcmi hesablamağa. Bizə V bərabərdir piramidanın həcmi 3/1, S oturacaq vurulsun H-dır. 3/1 vurulsun oturacağımız 16-dır sahəsi, H-mız da 4 kök altında 3 idi.
Bu da bərabər də olur 64 kök 3 bölünsün 3. Cavab olur C variantı. Gəldik növbəti 15-ci sualımıza. Deyir, A-nın hansı qiymətlərində ax kvadrat üstəgəl a minus 2x çıxılsın 2,25 kvadrat düzəlsə həmişə mənfi qiymətlər alır. Biz bilirik ki, diskriminantımız da mənfi, A-mız da mənfi olarsa həmin şərtimiz ödənmiş olur. Onda həmin qaydaya görə diskriminant hesablaması olacaq a minus 2-nin kvadratı çıxılsın 4a-siyimizə görə üstəgəl 9a kiçikdir 0-dan. Bu da olur a kvadratı üstəgəl 5a çıxılsın üstəgəlsin 4 kiçikdir 0-dan. Və bu da vurğulanırsam a plus 1 ilə a plus 4-dür. Kiçikdir 0-dan. Və köklərimiz mənfi 4 ilə mənfi 1 olmuş olur. Bu da olur müsbət mənfi müsbət. Bizdən də mənfilər soruşuna görə həllimiz mənfi 4 ilə mənfi 1 aralığında olur D variantı. Gəldik 16-cı sualımıza. Deyir, vektorlar verilib a minus b plus c vektorunun komponentlərini tapın. Demək, əvvəlcə biz b vektoru ilə c vektorunun cəmini tapsaq, onda uyğun koordinatları toplayarıq. 1 ilə 2-ni toplasam, bu olur 3. 1 ilə 0-ı toplasam 1. 1 ilə də 3-ü toplasam, bu oldu 4. Bizə deyir ki, a çıxılsın b üstəgəl c vektoru. Onda a-nın koordinatından b-nin ilə c-nin koordinatları cəmi çıxarıq. Onda a-nın koordinatımızda x-imiz mənfi 1-dir. 3 çıxsam olacaq mənfi 4. Sonra a-mızın y-i mənfi 1-dir. B plus c-nin y-i 1-dir. Çıxsam olacaq mənfi 2. 2-dən də 4 çıxsaq olacaq mənfi 2. Yəni koordinatlarımız oldu mənfi 4, mənfi 2, mənfi 2. O da B variantıdır. Gəldik 17-ci sualımıza. Deyir, ikiyüzlü bucağın müxtəlif üzvlərində yerləşən A və B nöqtələrindən onun tilinə qədər olan AC, BC məsafələr üçün AC bərabərdir BC, o da bərabər AB olarsa ikiyüzlü bucağın qiymətini tapın. Demək, ikiyüzlü bucağımız bu olsa və deyir ki, bunun üzərindəki nöqtə A nöqtəsi olsun, burada da olan bir B nöqtəsi olsun və bunu da birləşdirsək, burada deyir ki, AC, BC deyirsə, onda C'miz buradadır. Deyir ki, AC, BC, AB hamısı bir-birinə bərabərdir. Onda buradakı bucaqların hər biri nədir? 60 dərəcədir. Bizdən də 200'lü bucağı soruşurdu. Yəni buradakı bucağımız o da olur 60 B variantı. Gəldik 18-ci suala. Deyir, qarşılıqlı sadə A və B natural ədədləri üçün əkob AB 126 olarsa, qarşılıqlı sadə isə A ilə B, onda onların əkobu onların hasilidir. A vur B, yəni 126'dır. A plus B-in də bizə nə verib? 23 verib. Bizdən soruşur A kvadratı üstəgəl B kvadratı cəmini tapın. Müxtəsər kimi yazsam bu A üstəgəl B-nin mötərizə kvadratı çıxılsın 2AB şəklində yazsaq, A plus B-miz 23'dür. Olacaq 23'ün kvadratı 529. Çıxılsın 2AB-miz olur 252. Bu da bərabərdir 277 olmuş olur. Cavabımız A variantı. Gəldik 19-cu suala. Deyir, biri digərinin 80%-ni təşkil edən iki ardıcıl cüt ədədin kvadratları fərqinin modulunu tapın. Və birinə x desəm, o birisi 80% olunca 0,8x olmuş olur. Ardıcıl cüt dediyinə görə onda bunların fərqi nəyə bərabər olmalıdır? 2-yə bərabər olmalıdır. 0,2x-imiz 2-dirsə, x-imiz bərabərdir 10 olmuş olur. X 10-dursa, o birisi də nə olmuş olacaq? 8 olmuş olacaq. Bunların kvadratları fərqi 10'un kvadratı 8'in kvadratı. Bu da edir 36 C variantı. Gəldik 20-ci sualımıza. Xətləri ilə hüdudlanmış fiqurun sahəsində demək ki, inteqraldır. Əvvəlcə biz sərhədlər tapsaq, yəni x kvadratın bərabərləsək 8 minus x-in kvadratına, buradan 2x kvadratı bərabərdir 8-ə, x kvadratı 4'dür, x də bərabərdir plus minus 2. Demək, sərhədlərimiz nə olmuş oldu bizim? İntegral mənfi 2-dən 2-yə. Demək, 8 minus x kvadratından x kvadratını çıxıb dx şəklində yazsaq, bu da bərabərdir. İntegral mənfi 2-dən 2-yə 8 çıx 2x kvadratı dx. Və geri qaytarsaq, ibtidai funksiyasını tapsaq, 8x çıxılsın, bu da olur 3-də 2 x-in kubu. Mənfi 2-dən 2-yə. İntegral hesablarkən birinci yuxarı sərhəd yerinə qoyulur. Olur onda 16 çıxılsın 3-də 16 çıxılsın.
İndi aşağı sərhəd yerinə qoysaq, -16 üstə gəlinsin 3/16. Bu da bərabərdir 32 çıxılsın 3/32. Bu da edir 3/64. O da olur 21/3/1 A variantı. Gəldik 21-ci suala. Demək olur kök altında loqaritma deyir 2 əsasından x çıxılsın. Bu hasili cəm şəklində parçalasaq. Loqaritma 2 əsasından 8 üstəgəl loqaritma 2 əsasından x üstəgəl 5 bərabərdir 0. Sadələşdirsəm, kök altında loqaritma 2 əsasından x çıxılsın. Loqaritma 2 əsasından 8 bizə verir 3-ü. Çıxılsın, bu da loqaritma 2 əsasından x üstəgəl 5 bərabərdir 0 şəklində yazarıq. Loqaritma kök altında 2 əsasından x-ə bir t desəm, bu onda nə olmuş olar? T-nin kvadratı. Onda olur t çıxılsın t kvadratı üstəgəlsin 2 bərabərdir 0. Hər tərəfi mənfiyə vursaq, olur onda t kvadratı çıx t çıx 2 bərabərdir 0. Onda bunda vurğularını ayırsam t çıx 2 t üstəgəl 1 bərabərdir 0-a. Buradan t bərabərdir 2-yə, buradan t bərabərdir -1 almış olur. Biz kök altında loqaritma 2 əsasından x-a t dediyimizə görə bunu 2-yə bərabər edəcək, çünki -1 olmaz. Və kvadrat yüksəksək loqaritma 2 əsasından x-imiz bərabərdir 4-ə. X də bərabərdir 2 üstü 4, 16. Cavab olur C variantı. Gəldik 22-ci sualımıza. 22-ci sualda trapeziyadır. Deyir ki, bura A, B, C, D'dir. Bu da bir K nöqtəsidir. Və deyir ki, AK və KB nədir? Tən bölənlərdir. Yəni, bura alfa desək, bura alfadır. Bura beta desək, burada nədir? Betadır. Onda çarpaca görə bura nə olacaq? Alfa olacaq. Burada nə olmuş olacaq? Beta olmuş olacaq. Mən bura x desəm, onda DK-da x-ı. Bura y desəm, onda KZ-də nə olmuş olur? Y olmuş olur. AB-ni bizə verib 12. DC-ni, yəni x ilə y-in cəmi bizə nə verib? 7 verib. Onda AD ilə BC-nin cəmdə nədir? 7-dir. Bizdən perimetri soruşur. Bu da olur 7 üstəgəl 7 üstəgəl 12 bərabərdir 26-ya. Cavab D variantı 26. Gəldik 23-cü sualda. Deyir, ox kəsinin diaqonalı 18-ə bərabərdir. Hündürlüyü 9 olan silindrin doğranı ilə ox kəsinin diaqonalı arasındakı bucağı tapın. Demək, silindrin bilirik ki, ox kəsiyi nədir? Düzbucaqlıdır. Bu elə bir ki, 18-dir. Burada nədir? 9-dur. Bizdən soruşduğu bucaq buradakı bucaqdır. İndi bura fikir versə, düzbucaqlı tutsaq görə 90-ın qarşısı 18 isə buradakı bucağın qarşısı 9 olur. Onda bura nə olmalıdır? 30 dərəcə. Bura 30, bura 90, onda buradakı bucaqda nə olur? 60 dərəcə. Demək ki, cavabımız nədir? 60 dərəcədir. 24-cü sual. Deyir, A-nın hansı qiymətinə limit sonsuza yaxınlaşanda bu sıfıra bərabərdir? Biz bilirik ki, limit sonsuza yaxınlaşanda surətin dərəcəsi məxrəcin dərəcəsindən kiçikdirsə, onda bunun qiyməti nə olurdu? 0 olurdu. Onda bizə bura baxsa x kubu. Demək, onda bunun əmsalı nə olmalıdır? 0 olmalıdır. A kvadrat çıx 3a bərabərdir 0-a. X kvadratı demək ki, bu da 0-a bərabər olmalıdır. Onda a kvadrat çıx 2a çıx 3 bərabər olmalıdır 0-a. Onda bunları həll etsək, buradan a-nı çıxarsam a çıx 3 bərabərdir 0-a. Demək, a buradan bərabərdir 0-a. Buradan da a bərabərdir 3 alınır. Buradan da vurğularını alırsam a çıx 3 a üstəgəl 1. Buradan alınır ki, a bərabərdir 3-ə, a bərabərdir -1-ə. Hər ikisinin ortağı olan nədir? 3-dür. Yəni, cavab olur 3. Gəldik 25-ci sualımıza. Demək, belə bir şəkildir. Bizə deyir ki, BCD. BDC daha doğrusu. BDC. Bura bir dənə alfa deyirəm. Sonra deyir ki, BCD. BCD. Burada bir dənə beta deyirəm. Bizə deyir ki, alfa ilə betanın cəmi nədir? 150 dərəcədir. Onda B bucağına neçə dərəcə qalmış olur? 30 dərəcə qalmış olur.
İndi mən A bucağına bir x desəm, C bucağına da bütöv bir y desəm, onda x ilə y-in cəmi bizə nəyi verəcək? Bu da 150 dərəcəni vermiş olacaq. Bizdən də nə soruşur? X ilə y-in cəmi cavab olmuş olur 150 dərəcə. Gəldik növbəti 26-cı sualımıza. 26-cı sualda bizə belə bir qrafik verib. Demək, funksiyanın qrafiki verilib. Deyir, qrafikasının m, n, k-nın cəmini tapın. Burada qrafika fikir versək, demək, hər dama 2 artdığına görə onda bu x-imiz 2-dir. Sonra burada y-imiz 6-dır. X-imiz nədir? 6 nöqtəsidir. Demək, bu nöqtəmiz nədir? M nöqtəsidir. Çünki x-i kəsməyib həmin nöqtədə. Demək ki, onda m-imiz nədir? 2-dir. M2 onda funksiyamız y bərabərdir. K bölünsün x çıx 2 üstəgəl n şəklində olmuş olur. İndi biz burada fikir versək, x-a deyir 4 verəndə y-imiz nə olub? 8 olub. Gətirib yerinə yazsaq, k bölünsün 2 üstəgəl n bərabərdir 8-ə. Hər tərəfi 2-yə vursam, k üstəgəlinsin 2n bərabərdir 16 almış olur. Eyni zamanda burada fikir versək, x-a deyir 6 verəndə y-imiz də nə olub? 6 olub. Onda olacaq k bölünsün 4 üstəgəl n bərabərdir 6-ya. Hər tərəfi 4-ə vursam, bu da alınacaq k üstəgəl 4n bərabərdir 24-ə. İndi bu da k üstəgəlinsin 2n-imiz də 16 idi. Onda biz bunu tərəf-tərəfə çıxsaq, qalacaq 2n bərabərdir 8-ə. N bərabərdir 4 almış olur. N də tapdıq ki 4-dür. N 4-dürsə gətirib burada yerinə yazsaq, k üstəgəl 8 bərabərdir 16-ya. K da bərabərdir 8 almış olur. İndi bizdən soruşur ki, m plus n plus k-nı soruşur. Bu da bərabərdir 2, 8, 4-ün cəmi, bu da olur 14. Gəldik 27-ci sualımız uyğunlaşdırma sualıdır. Deyir, x-4-ün kvadratı üstəgəl y-5-in kvadratı üstəgəl 2. Ən kiçik qiymətləri soruşur. Biz bilirik ki, x-imiz burada 4 olsa, y-imiz də 5 olsa, bu ən kiçik nə olmuş olar? 0 olmuş olar. Və bu da yerdə ən kiçik qiymətimiz olmuş olur? 2 olmuş olur. Ən kiçik qiymət 2-dir, yəni burada oldu C variantı. Sonra keçdik ikinci hissəyə. Demək, x kvadratı ikincidə. X kvadrat 4 0 olsa, x kvadratımız bərabər 4, x də bərabərdir plus minus 2 olsa, demək ki, bu mötərizə olaraq ən kiçiyimiz nə olar? 0 olar. Y kvadratı əgər 5-də isə, y-in özü nə olsa 0 olmalıdır. Y-imiz də 0 olsa, onda burada 5 qalır. Yəni 5-in kvadratı 25 üstəgəlsin 2, bu elədir 27. Ən kiçiyimiz nə oldu? 27, yəni B variantı. Bir də x plus minus 2, y, bu da D variantda gedir. Yəni bura getdi B, D variantı. Gəldik indi üçüncüyə. Burada da yenə x-imiz 0, y-imiz nə olmalıdır? 0 olmalıdır. Onda x 0 bu olur 4-ün kvadratı üstəgəl 5-in kvadratı üstəgəl 2. Bu da olur 43. Demək ki, A variantı. X0, Y0, bu da Y variantı. Yəni 1-ə getdi C, 2-yə getdi BD, 3-ə də AY getmiş olur. Gəldik 28-ci sualımıza. Demək, 28-ci sualda belə bir silindirdir. Burada deyir ki, hündürün yarısıdır. Və buradan belə bir çubuq keçirilibdir. Onda bizə deyir ki, hündürlüyü 20-dir və ortasından dediyinə görə onda bura 10, buradan burada nə olmalıdır? 10 olmalıdır. Buradan deyir, bura deyir 4-dür, onda bura nə qədər qalır? 6 qalmış olur. Demək, burada biz bu hissəyə baxsaq, bizdən soruşduğu bu hissədir. Demək, biz oxşarlığı tətbiq etsək, bura alfa desəm, burada alfadır. Onda alfanın qarşısı 6-nın 16-ya nisbəti bərabərdir. Bura bir x desəm, x-in 20-yə nisbətən. Çünki bizə deyir ki, çubuq özü hündürlüyə bərabərdir. Və buradan da bunları ixtisar aparsam, burada qalır 3, burada 8. Demək, x-i də tapsam, x bərabərdir. Demək, 8 ilə də 24-ə getsə, burada 5, burada 2 qalar. 2x 15-dirsə, x-imiz oldu 7,5. Bizdən isə bu hissəni soruşurdu. Yəni, burada 20 çıxılsın, x olduğuna görə 20-dən çıxırıq 7,5-i. Bu da qalır 12,5. Cavab olur 12,5. 28
həll etdik. Qaldı 29-cu sualımıza. Deyir, koordinat müstəvisində ixtiyari üçü bir düz xətt üzərində olmayan 10 nöqtə verilib. Təpələri bu nöqtələrdə olan bütün mümkün üçbucaqlardan biri təsadüfi seçilir. Həmin üçbucağın hər üç təpəsinin müxtəlif rüblərdə yerləşməsi ehtimalını tapın. Yəni, məxrəcimiz bilir ki, bütün hallarımız 10 kombinizon nədir? 3 sənəsini seçmişik. Gəlin bunu hesablasaq. Bu olur 10 faktorial bölünsün. 7 faktorial vur 3 faktorial. Bu da olur 8 vur 9 vur 10 bölünsün 6. Yəni 2 vur 3. Bu da olur 120. Demək, bütün mümkün hallarımız 120-dir. Məxrəcimiz olacaq 120. Gəldi, indi bura baxsaq. Demək, birinci halımıza görə birinci rüb, ikinci rüb, bir də olsun üçüncü rüb. Onda bu hallara görə olur 4 vur 2 vur 3. Üstə gəlinsin və ya ikinci halımıza görə yenə birinci rüb olsun, ikinci rüb olsun, bir də olsun dördüncü rüb. Bunda da olacaq onda 4 vur 2 vur 1. Üstə gəlinsin. Üçüncü halımıza görə birinci rüb, üçüncü rüb olsun dördüncü rüb. Bu da olacaq onda 4 vur olsun 3 vur olsun 1. Üstə gəl və ən sonuncu dördüncü halımıza görə isə ikinci rüb olar, üçüncü rüb də olsun, təpə nöqtələr bir də dördüncü rüb də olsun. Bu da olur 2 vurulsun 3 vurulsun 1. Bərabərdir. Bunları hesablasaq olur 50 bölünsün 120. Bu da ixtisar getsə 12-də 5 olmuş olur cavabımız. Gəldik nəhayət sonuncu 30-cu sualımıza. Deyir, mərkəzi O nöqtəsində olan çevrəyə onun xaricində deyir, götürülmüş C nöqtəsindən CA və CY kəsənləri çəkilib. CD deyir, AO bərabər olarsa. Demək, AO-muz nəyə bərabərdir? CD-yə. Biz bilirik ki, AO-muz nədir? Radiusdur. Ona mən OD-ni birləşdirsəm, bu da nədir? Radiusdur. YO da radiusdur. CD də deyir ki, nədir? Radius. Onda buradakı bucağı alfa desək, C bucağımıza nə olmuş olur? Alfa olmuş olur. İndi bura alfa alfadırsa, onda bura nə olmuş olur? 2 alfa olmuş olur. Bax, buradakı bucağımız nə oldu? 2 alfa. Bu da buna bərabər olduğuna görə, onda Y bucağı da nədir? 2 alfadır. Onda buradakı bucağımızda nə olmuş olur? Yəni, bucaq YOD bərabərdir. 180 çıxılsın nədir? 4 alfa olmuş olur. Demə onda bucaq AOY isə bərabər olacaq 3 alfaya. Və buradan görünür ki, həqiqətən də ASY bucağımız, yəni alfa bucağımız nəyə bərabərdir? 3də 1 vurulsun 3 alfaya bərabərdir. Demək ki, bu nə oldu? İsbat olmuş oldu. Diqqətinizə görə təşəkkür edirəm şahidlər. Hər birinizə uğurlar arzulayıram. İnşallah xoş xəbərlər eşidərsiniz.